Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Hakka Beynəlxalq Cinayet Məhkəməsi Rusya Prezidenti Vladimir Putin'in həbsi üçün beynəlxalq order verib. Oxu24.com BBC-yə istinadən xəbər verir ki, Rusiyanın uşaq hüquqları üzrə komissarı Maria Lvova-Belova'nın həbsi üçün də beynəlxalq order verilib. Bildirilib ki, Putin və Lvova-Belova Ukraynalı uşaqları qanunsuz deportasiya etməkdə şübhəli bilinirlər.